Bərdə rayonunda bizim işə konkretni baxan yoxdur. Baxılmır. Hara gedirsən atırlar. O onun üstü atır, o onun üstü atır. Sosialla da bağlı müraciət eləmişəm. Hal-hazırda bu vəziyyətdə yaşayırıq. Sosial yardım düşməlidir bizə. Düşür qanundan. Ancaq verən yoxdur. Bərdə rayonundan baxmırlar. Maraqlanmırlar. Şahverdiyev İnşallahın sözlərinə görə, onların vəziyyəti ağır olsa da, nə Bərdə rayon icra hakimiyyəti baxır, nə də ki Sosial Müdafiə Nazirliyi sosial yardım ala bilmədiklərini, bundan əlavə evlərinin olmadığını, çadırda yaşadıqlarını söyləyən şikayətçi həm də qeyd edir ki, evində yataq xəstəsi olan atası var və onun durumu günü-gündən pisləşir. Mən Şahverdiyev İnşallah Fətullaoğlu, Laçın rayon qorxu sovetliyindən. Mən müraciət edirəm Azərbaycan Vissa Prezidenti Mehriban xanıma. Mənim şikayətim var, şikayətim onunla bağlıdır ki, biz Laçın rayon qorxu sovetliyindənik. Bərdə rayon Xəsili kəndinin aşağısında quşçuluq fabrikində məskunlaşmışdıq 92-ci ildə. Biz burada burada qala-qala Bərdə rayon Nazırı kəndinə köçdük. Nazırı kəndinə köçdük, işlə bağlı ora köçdük. Orada getdik xalamgilin evinə yığışdıq. Köçdük ora biz. Burada çoxçukimiz var idi. Sayğacımızı apardıq, təhvil verdik biz işıq idarəsinə. Köçdük ora, orada yaşadı, orada da evimiz yandı, ev külə döndü. Biz getdik, təzdən qayıtdıq yenə bura, Xəsiliyə qayıtdıq, Xəsili kəndinə qayıtdıq. Təzdən işıq idarəsinə müraciət elədik ki, biz gedəndə sayğac vermişdik sizə. Sayğacımızı geri qaytarın. Onlar da bizə müraciət elədi ki, Mingəçövrdədir. Mingəçövrə də maraqlanmışıq. Eləmişik Mingəçövrə siklata verməyiblər. Sayğacı aparıb kiminsə evinə quraşdırıblar, satıblar sayğac. Sayğac hal-hazırda vurulur kompüterə işləyir. Bizə də deyirlər 163 manat ödəyin, təzə sayğac verilsin. Bizim öz mülkümüz olmuyor. Bura dövlət mülküdür. Bələdiyyənin ərazisidir, dövlət ərazisidir, quşçuluq olubdur. Biz hal-hazırda burada yaşayırıq, burada məskunlaşmışıq. Öz mülkümüz olmuyor. Biz nə tərk edək 163 manat pul ödəyək, təzdən bizə sayğac verilsin. Evimiz də yandı, külə döndü nazırında. Evlə bağlı bütün hər bir yerə müraciət olundu. Bədənin icra başçısı Vidadinin qəbulunda da olduq. Heç bir köməkdarlıq eləmədilər. Laçın icra başçısı Aqil Nəzərinin qəbulunda olduq. 200 manat bizə pul verdi ailəyə. Bir dənə də çadır verdi. İndiyənə kimi də çadırda yaşayırdıq. İndi yəni çadırda yaşamaq olmur. Təzdən yenə yığışmışıq bura evə. Quşçuluğa yığışmışıq. Buradayıq. Burada yaşayırıq hal-hazırda. Sadəcə olaraq biz neçə aydır işıqsızıq. İşıqsız qalmışıq. Mən müraciət eləmişəm. Bakıdan bizə Qaşınqomdan gələn sənədlərdir. İşıqla bağlı. Hamısı 4 dənə sənəd yollayıblar. İkisin bir. Sənəd yollayıblar ki, sizin işığınız bərpa olunur. Gedin asan xidmətə. Mən asan xidmətə gedib müraciət eləmişəm ki, budur, mənə gələn məktubdur, işığın bərpa olunmalı deyil, bura şəxsidir, şəxs adamın mülküdür. Bərdə rayonunda bizim işə konkretni baxan yoxdur, baxılmır. Hara gedirsən atırlar, o onun üstü atır, o onun üstü atır. Sosialla da bağlı müraciət eləmişəm, hal-hazırda bu vəziyyətdə yaşayırıq, sosial yardım düşməlidir bizə, düşür qanundan. Ancaq verən yoxdur, Bərdə rayonundan baxmırlar, maraqlanmırlar. Mən xahiş edirəm Sahil Babayevdən də, nümayəndə ayırsın. Bura baxılsın, qanuni şəkildə sosial yardım düşürsə, bizə sosial yardım verilsin. Qanuni şəkildə, əgər düşürsə, hara gedirik, hansı orqana gedirik, hamısı yola verirlər. Alıb yazıb atırlar ora ki, baxılacaq, sizin işinizə baxılacaq. Mənim atam yer xəstəsidir, pis vəziyyətdədir. Mən onu qoydum maşına, pis vəziyyətdə apardım sosial müdafiəyə, dedim, bu vəziyyətdə gətirmişəm mən bunu. Baxırsınız, bu adam, bu insan ölür. Əmək haqqı ilə bağlı müraciət eləmiş.